Səhər saat 8-ə 5 dəqiqə qalıb. Saat 8-in yarısından buradayıq. Hazırlaşırdım. Bəzi şeylər özümlə götürməliyəm. İndi bu rəhmətli Mikail kişinin evinin yanıdır bura. Axırıncı dəfə mən gələndən bir xeyli dəyişib buraları. Yenə də yolu izi dəyişdiriblər. Biraz da artıq yerə qazıblar. Orada bağın ayağıdır. Orada da cəddənin üstü ilə gedən yol. Qəşəng qoxu var burada, iyi var. Ət otunu yiyər. Burada cərgə tutlar olan yerdir. Cərgə tutlar qalmayıb, amma söğütdür, nədir, o ağaçlardan var. Qalxıram. Qalxıram Uzunboğazdaş tərəfə. Oradan hiss olunur ki, buradan artıq bu il sel gəlib keçib. Orada da görünür böyük daşlar, torpaq. Bu da bizim dərədir. Tamamen yerini dəyişiblər. Arkada qumlu yaldır. Yuxarıda Qızılqaya, Qaraqaya. O tərəf tələlər tutub yatan. Hələ ki bir ev görürük.